Biz odun yandırırız. Odun da getirebilmirik. Odun da bu hadi. Sen de odun yandırırsan dedi. Öyle ömrümün hamsı iller. Odun yandırırım. Kışta da odundu, yayda da odundu. Öyle gaz balonla alırım, o da ki bir ay. Balondaki siz bilirsiniz ne kadar olur kıymetli. O da az işledirir, tercili vaktinde. Neft və qaz yataqları ilə zəngin olasan, sağına, soluna qaz satasan, amma öz kəndlərin qaza həsrət qalsın. Qusarın Yasab kəndi kimi. Kənd sakinlərinin sözlərinə görə Yasab kəndində heç vaxt qaz olmayıb. Lakin qonşu kəndlər olan və aralarında cəmi 1 kilometr məsafə olan Piral və Hil kəndlərində qaz var. Biz bu da qazsız ortada qalmışıq. Hər kənddə qaz var bizdən başqa. Piral kəndində də var, Hil kəndində də var. Arada bizdə yoxdur. Kənd sakinləri deyir ki, qazın olmaması ciddi problemlər yaradır. İldə 3-4 dəfə odun almaq məcburiyyətində qalırlar. Hər odun maşınına isə 200-250 manat ödəyirlər. Kənd sakinlərinin sözlərinə görə bu gedişlə yaxın zamanda Qusarın meşə masivi məhv olacaq. Nə vaxt meşələr qırılıb qutaracaq, o vaxt odun da olmayacaq. Bura qaz çəkiləcək əlimizə. Odun da yandırmayanda, meşəni də qırmayanda necə yaşamaq olar? Necə yaşa? Sən neyinə yaşayırsan? Qazla, suyla, işıqla. Sakinlər problemlə bağlı dəfələrlə icra hakimiyyətinə müraciət etsələr də bir faydası olmayıb. Hər dəfə söz verirlər ki, mart ayında qaz çəkiləcək. Şikayət edirlər. Kəndsevetə hər gün gedirik. Həmişə şikayət edirik kəndsevetə. Çəkiləcək, olacaq, gözləyirik. Neçə ildə gözləyirik? 300 manat verirəm oduna. Qaz balonla da alırım, hər yerdə balon işlətirəm. Ona da pul verirsən, ona da təbii ki. 30 manat. İntihal hazırda şey olmaq da olur. Nə mən işləmirəm, nə mənim həyat yoldaşım işləmir. Əkdiyim kərəm orada sahədə qalır. Alan yoxdur. Kartuşka içim əkmişik, heç nə çıxmayıb. Hardan qalsın, gəlirim yoxdur mənim. Biz Qusa rayona gedib, 4 maşın qadın getdik, müraciət elədik. Bizə dedi ki, martın axırları havalar istilənsin. Biz gəlib çəkəcək. Layihə də hazırdı, pulumuz da hazırdı. Gəlib çəkəcək, gəlmədi. Qaz olmayanda odun yandırıq, çarəmiz kəsilir. Yaşlı adamıq. Odunu git doğra, git getir. Evdə kömək olmayanda çətinlik çəkdik burada biz. Biz nəyinə yaşamalıyıq? Nə üçün? Biz havayla. Dörd tərəfdə hamısının qazı var. Bu kəndin təqsiri nədir? Bu cəmaatın təqsiri nədir? Ən dalı qalan kənd biz olduq. Niyə qaz yoxdur? Neçə ildir? O kənddə var, o biri kənddə var, o birisində var. Niyə bizdə yoxdur? Odunu da qoymağa gətirmirsiniz. Bəs biz necə yaşayaq? Mən qoca arvadam. Qaz da yox, odun gətirən də yox. Odun sındıran da yox, tək adamdır. Mən 27 il Sulucbada tramvay parkda zəhmət çəkmişəm. Xışda, yayda əziyyət çəkmişəm. İndi gəlmişəm, o 5 səni salamat yiyib, onu deyə bilmirəm. Mən necə yaşayım? Sizin o büyüklərə sual ver ki, onlar buranın büyüklərə sual versin. Nə üçün o kəndin qazı yoxdur?